Hər kəsə Allahın salamı olsun. Bu günlərə hazır Stimul Hospital-a yaxın bir dənə ərazidə klinika üçün nəzərdə tutulmuş bir dənə bax beləsinə bir obyektimiz var. Obyektdə hal-hazırda 25 dənə otağı var və 25 dənə otağın da hər birinin öz radiatoru var. Giriş çıxışı ayrı-ayrıdır. Sanitar qovşağı ayrı-ayrılıqda var və əlavə də onu da sizin ki, koridor sistemlidir. Bax belə bir uzun bir koridoru var. Giriş üçün də, qəbul şöbəsindən otdelni bura, bax yer ayrılır. Otaqlarımız çox genişdir, həqiqətən çox genişdir və inşallah xeyirlisini Allahdan kim götürsə uduzmaz. Çünki aylıq qiymət də arendanın qiyməti çox münasib bir qiymətdir. Hətta real adam olsa birbaşa arendaya verən sahibkarla inşallah danışığa gedərsiniz. Bəlkə də aylıqdan, bəlkə yox 100% inşallah aylıqdan salar aşağı. Buyurun inşallah baxın. Baxın, baxın gördüyünüz kimi otaqlarımız hamısı ayrılır və geniş sürətdə bugünkü gündə kim ki bura arenda götürsə rahat bir şəkildə mən məsəl üçün bilirəm ki, bura klinika üçün yararlıdır, özəl bir klinika açmaq üçün. Çünki otaqlar həm geniş, həm də say hesabına otaqlar çox böyükdür. Yəni bugünkü gündə 25 dənə otaqdır və hər otağa qarşı da hər biri otaq öz ölçüsünə görə doğrudan da genişliyi var. İnşallah deməli arendamızın aylıq haqqı 8500 manatdır. Və yenə dediyim kimi yola yaxın Stimulus Hospitalın düz arxasında, düz yolun qırağında hal-hazırda yerləşir. Yerləşmə yerini sizə dedim və aylığını da sizə dedim. İnşallah ki, xeyirlisi ilə kimə ehtiyac olsa buyursun, bizlə əlaqə saxlasın və biz də bu obyekti sizə tövsiyə edirik. Bəli, hal-hazırda gördüyünüz kimi Stimul Hospitalın yaxınlığında bir ərazidə yerləşən obyektimiz yol qırağında. Yenə bu obyekti 5 mərtəbənin birinci mərtəbəsidir. Sağ olun, var olun, Allaha əmanət olun. Gördüyünüz kimi düz 4 yol da ayrılır buradan və birbaşa biri Hasan xidmətə çıxan yoldur və bir başdan da biri gələn yolumuz hazırda Stimul Hospitalının yolundan gələndir. Sağ olun, var olun, Allaha əmanət olun.